Bugün səhər saat 06:30 radələrində Yevlax Ağdam-Laçın yolunun Ağdam rayon ərazisindən keçən hissəsində Bakı şəhər sakini Rəsul Qafarlının idarə etdiyi Mercedes Vito markalı avtomobil Xankəndi şəhər istiqamətində hərəkətdə olarkən idarəetməni itirərək yol nişanına çırpılıb. Hadisə nəticəsində Peşəkar Futbol Liqasının prezidenti Elxan Səmədov ciddi bədən xəsarətləri alıb. Bizim medianın məlumatına görə ağır xəsarətlər alan Elxan Səmədov əməliyyat olunması üçün xüsusi təyyarə ilə Türkiyəyə aparılır. Qeyd edək ki, Peşəkar Futbol Liqasının prezidentinə sağ baldırın yuxarı 1/3-ünün böyük ölçülü açıq qəlpəli yer dəyişmiş sınığı, sağ dirsək oynağının oynaq daxili sınığı diaqnozu qoyulub. Hadisə nəticəsində ümumilikdə 6 nəfər xəsarət alıb.